Fazıl Şehir'de çıkmıyor. Ben size izah ediyorum. Siz mahalle olursunuz burada oturanlara ses veremediniz. Ben insanım değil. Adının seçki məntəqələrində çıxmadığını bildirən vətəndaşlar səs vermə zamanı şikayət edib. Kanal 13-ün əməkdaşının əldə etdiyi kadrlarda bu hallar öz əksini tapıb. Həmin görüntüləri təqdim edirik. Adı siyahatı değil, ben size köpeği diyeyim, siyahatı adısı tapın. Bu mentekede mani olur.